Fransa'daki Natəvanın heykeli Azərbaycan Mədəniyyət Mərkəzinə gətirilib. Niyə gətirilib? Dostlar, bu haqda sizə məlumat vermək istəyirəm. Azərbaycanın tanınmış şairəsi Xurşud Banu Natəvanın Fransa'nın Evian Löbben şəhərindəki heykeli Paris'teki Azərbaycan Mədəniyyət Mərkəzinə çatdırılıb. Heykel Martın 4-də Evian şəhərindən götürülüb. Natəvanın heykeli artıq Azərbaycanın Fransa'daki səfirliyinin nəzdindəki Mədəniyyət Mərkəzindədir. Və onun mərkəzin bağında ucaldılması ilə bağlı işlər davam etdirilir. Məlumata görə heykel götürülərkən üzərindəki örtük açılıb və müəyyən olunub ki, üzərinə qırmızı boya atılmaqla yanaşı heykəlin gözləri, adının və Azərbaycan yazısının yazıldığı hissələrinə qırmızı boya çəkilib, onun özünə də zərər verilib, heykəlin burnu və barmaqları qırılıb. O görüntüləri gördük. İstəyərdim ki, bir daha bax, görürsünüz, Natəvanın heykəlini nə hala salıblar qırmızı boya ilə və bir müddət bundan öncə də Ağdamda, yəni məzarını ermənilər açıb, hətta onun yəni sümüklərini götürüb aparıblar. Yəni düşünün, dünyası dəyişmiş bir insanın sümüklərindən belə əl çəkmirlər, heykəlindən belə əl çəkmirlər. Bəli, bu hansı ölkədə baş verib? Dünyaya hüquqdan, mədəniyyətdən, demokratiyadan dəm vuran Fransada baş verib və bu Fransa hökumətinin və eləcə də bunu eləyənlərin Fransanın siyasi rejiminin mahiyyətini ehtiva eləyir özündə. Bu heykələ edilənlər eyni zamanda Fransa siyasətinin iç üzüdür. Təbii ki, biz öz heykəlimizə də sahib çıxan millətik, dövlətik, öz heykəlimizə də tarixi şəxsiyyətlərimizin hər bir əşyasına da, büstünə də, heykəlinə də sahib çıxırıq, çıxacağıq da. Məsələ onda deyil, amma məsələ tarix Fransanın elədiyi bu mədəniyyət ikiyüzlülüyünü, bu mədəniyyət alçaldılmasını heç vaxt unutmayacaq və eləcə də Azərbaycan xalqı, Azərbaycan dövləti unutmayacaq. Yəni yalandan, ay mən mədəniyyət sevərəm, ay mən hüquq dəstəkçisiyəm, ay mən demokratiya carçısıyam, bir heykəllə prinsip aparan öz belə deyək, yersiz ambisiyalarını, yersiz iddialarını heykəl üzərində acıq çıxırmış kimi müxtəlif hərəkətlərlə bəyan eləyən dövlətdən və siyasi rejimdən, siyasi rəhbərlikdən Bəli. Heç vaxt demokratiya və beynəlxalq hüquq dəstəkçisi çıxa bilməz. Bəli, Natəvanın heykəli artıq Azərbaycan nümayəndəliyindədir, Azərbaycan Mədəniyyət Mərkəzindədir. Biz dediyim kimi şəxsiyyətlərimizin heykəlinə də, onların Bəli. Daşına da, onların büstünə də sahib çıxırıq, çıxacağıq da. Çünki biz Azərbaycanıq, çünki biz Azərbaycan dövlətiyik, biz Azərbaycan xalqıyıq və Fransanın elədiyi bu mədəniyyət şərəfsizliyini də heç vaxt unutmayacaq.